İtalya'da geçirilen güreş üzere Matteo Pelliconi turnirinde Yunan-Roma komandamız çempiyon olup. Yarışın ikinci gününde 72 kilogramda çıkış eden Ülvi Ganizade ardıcıl olarak Macaristan, Moldova ve Norveç nümayəndələrini məğlub ederek finala adlayıb. Qızıl medal uğrunda karşılaşmada Ülvi Litvalı Kristupas Sleyva ile yüz yüze gelmeliydi. Lakin həm yerlimiz zədələndiyi üçün həlledici görüşdə iştirak edə bilməyib. Nəticədə Ganizadə gümüş mükafatla kifayətlənib. Bu nəticədən sonra Yunan-Roma güreşçilərimizin qazandığı medalların sayı 9-a çatıb. Xatırladaq ki, daha əvvəl reyting turnirində Murad Məmmədov, Talib Məmmədov, Həsrət Cəfərov və İslam Abbasov qızıl medal qazanıblar. Eldəniz Əzizli və Sabah Şəriəti gümüş, Nihat Məmmədli və Beka Kandalaki isə bürünc mükafat əldə ediblər. Beləliklə, yığmamız yarışda 148 xal toplayaraq çempion olub. Komandamız ikinci nəticə göstərən Macaristanı 46 xalqa bağlayıb.